alınıb. Və məhkəmə təhqiqat zamanı və şahidin verdiyi ifadələrdə birinci istintaqa verdiyi ifadələr arasında ziddiyyətlər vardı və bir çox şey xatırlamadığını dedi. Və eyni zamanda məhkəmə təhqiqatında bəlli oldu ki, bizə verilən istintaqdan çıxarışlar materiallarla məhkəməyə verilən istintaq materialları arasında fərq var. Məsəl üçün necə? Şahid ifadəsi 3 səhifədən ibarətdir bizə verilən materiallarda və eyni zamanda Tofiq bəyə verilən materiallarda. Bəlli oldu ki, sonradan istintaq materiallarında şahid ifadəsi 4 səhifədən ibarətdir. Və bu ziddiyyəti məhkəmədən araşdırmaq üçün biz vəsadət verdik. Məhkəmələr ki, onu baxılmamış saxladı. Biz hesab edirik ki, biz istintaqla tanış olduqdan sonra dosiyaya əlavələr olunub. Əlavələrlə bağlı bizə məlumat verilməyib. Əlavələrlə bağlı məlumat verilmədiyi üçün bizdə olan materiallarla hesab edirik ki, o ehtimallı şübhələnməyə əsas verir ki, dosiyada digər uyğunsuzluqlar da ola bilər. Biz o uyğunsuzluqları özümüzdə olan materiallarla tutuşdurmaq üçün məhkəmədə vəsadət verdik. Məhkəmədə söz verdi ki, sənədlərin təhqiqatı zamanı, təftişi zamanı bu məsələyə dönəcək və vəsadət həmin anda baxılacaq və bugün cəmi bir şahid indirildi. Növbəti prosesinə baxdıq. Növbəti proseslə bağlı hal-hazırda yekdil qərar yoxdur. Çünki mənim günahdan sonra prosesim var. Məhkəmənin özünə də göstərdim. Eyni zamanda Elçin Sadıqovun da Ağır Cinayətlər Məhkəməsində prosesi var. Və Tofiq bəy də dönə-dönə qeyd etdi və tələb etdi ki, mən hər üç vəkilimin iştirakı ilə prosesin baxılmasını istəyirəm. Çünki mən hər üç vəkilin bilik və bacarığından istifadə etmək niyyətindəyəm. Yəni, hal-hazıra kimi məhkəmə qeyd etdi ki, prosesi biz ikiyə təyin edirik. Amma şəxsən mən digər prosesim olduğu üçün bunu əvvəlcədən məhkəmə təyin etməmişdən əvvəl məhkəməyə bildirmişdim. Hətta SMS bildirişi də hakimə göstərdim. Və hesab edirəm ki, mən iştirak edə bilməyəcəm. Bugün yenə bir üzə duran gəlmişdi. Bu üzə duran Nizami rayon polis idarəsinin əməliyyat müvəkkili Elxan Səfəroğlu'ydu. Bu da digərləri kimi yenə yalançı şahidliyi elədi. Hətta məlum oldu ki, ümumiyyətlə heç hadisə yerində olmuyor, heç həmin günü orada olmuyor. Hətta bizim vəkil təsadüfən o bizim vəkili tanımayıb, çünki üzərində çövdə olanda üzərində mantiyası olmayıb. Onu kimsə öyrədirmiş, amma məhkəmədə dedi ki, yox, mən bura tək gəlmişəm. Sonra məlum oldu ki, o bura gələndə kim nəsə gəlir və çöldə onu öyrədirmiş. O deyir ki, axı, mən orada olmamışam, axı, mən necə deyim onu? Və onun bütün ifadələri ziddiyyətli, o qədər hər şeydə çaşırdı, hər bir nöqtədə, hər bir sualda çaşırdı və çünki ziddiyyət idi. Məlum olur ki, o heç özü o ifadəni çözü verməyib. Hətta Tofiq Yaqublunun vəkilə verilən sənədlərdə, cinayət işi materiallarında onun imzası yoxdur. Müstəntiq bu da saxtakarlıq edib. Sonradan götürüb işə əlavə sənədlər əlavə edib. Hətta Tofiq Yaqublu ümumiyyətlə ifadə vermədiyi halda ona ümumiyyətlə ifadə verməyib və qeyd edib. Hətta bunu Xan Cəbrayov da qeyd elədi ki, Tofiq Yaqublu dedi ki, mənim vəkilim gəlməsə mən ifadə verməyəcəm və orada da verməyib. Ancaq müstəntiq onun adından orada yalandan ifadə yazıb ki, Tofiq Yaqublu ona ifadə verib. İndi gələn Cəfərov Elxan əməliyyatçı üzə duran, o da üzə durdu. Tofiq Yaqublu, mən də burada səsləndirmək istəmirəm. O digər o üzə duranlara dediyi sözləri bunu da dedik. Əgər yalan danışacaqsan, bax bu sözləri eşit və o da eşitdi. Yox, mən yalan danışmıram və bütün nüanslarda artıq çaşbaş qalırdı, hər bir şeydə özünü itirirdi. Və yaxud vəkillər vəsadət verdi ki, bəlkə biz bu adamın bir psixoloji durumunu yoxlayaq, bəlkə onun psixolojini. Çünki necə olur, o ifadə verir Elxan Cəbrayılovun koftasının rənginə qədər, koftasının üzərində ağ hərflərlə yazılan yazı olduğuna qədər xatırlayır, amma Tofiq Yaqubiyyə gələndə Tofiq Yaqubiyyə ilə bağlı heç nə xatırlamır. Bu adam əməliyyatçı da hadisə yerinə gəlib, nə bir şəkil çəkib, nə bir video çəkib, heç bir şey. Gah o ifadəni özü yazmayıb deyir, gah deyir, yox, biz gəldik deyir, orada zərər çəkənlər durdu oturmuşdu, ifadədə deyir ki, yox, ayaqsa durmuşdu. O qədər ziddiyyətlər var. Tofiq yazıyor ki, onun deyir, psixolojisində problem yoxdur, onun ləyaqətində problem var ki, bu adam gəlir, üzə durur burada. Çox şeylərdə oldu və hətta vəkillər vəsadət verdi ki, onun nömrəsinin anten dairəsini çıxarsın. Burada da yenə əvvəl də qeyd elədiyim kimi hakim, dövlət ittihamcısı və
zərər çəkən. Onlar bir komanda şəkilləcək və şahid sual çaşmış şeyləyəndə hakim onu yönləndirir, prokuror ona yönləndirir. Məncə, mən elə başa düşdüm ki, prosesin ilk əvvəlində yenə etiraz oldu ki, Tofiq Yaqublunun digər yaxınları məhkəmə zalına buraxılmır. Yenə hakim elə özündən uydurdu, operativ qərargahın tövsiyəsi çox uydurma bir şeylər danışdı və hətta hakim o qədər özündən çıxdı ki, demirsiniz, istəmirsiniz məni, şikayət edin. Çünki bu qədər hər məhkəmədə bu qədər tənqid olunmağıdır, atanın sözü olmasa, üzünün suyu gedilməyini artıq yorulub və istəmir artıq bu prosesdə iştirak eləməsi. Və biz başdan hətta məhkəmənin ilk başından açıq hazırlıqcasını biz həmin Tofiq Yaqublu və vəkili həmin hakimin bu işdə prosesdə iştirak etməməsi üçün vəsadət verdik ki, biz istəmirik. Adam qanunsuz olaraq onu apellyasiyasının sədri baxası halda özü o vəsadətə baxdı və baxılmamış saxladı. Və onları sərf eləməyən heç bir şeyi qəbul eləmirlər. Heç bir şeyi. Axırda məcbur qaldılar ki, yox, indi bu da düz deyir, indi bu da sizin xeyrinizə yarayamışdır. Adam başdan ayağa yalan danışır, başdan ayağa şər danışır. Bu qədər bu idarədə, bu qədər polisin adamın əxlaqı olar, adamın bir mənəviyyəti olar, adamın bir ləyaqəti olar. Necə sən olmayan şeyi qırmızı-qırmızı gəlib üzünə durasan ki, yox, mən gördüm. Təsəvvür edin ki, bu əməliyyatçı, əməliyyat müvəkkili, özü mayordur, bu adam təsvir eləyə bilmirik ki, bu maşının durmaq vəziyyəti nə formadadır. Elə mən görürdüm, çıxırdı, həncə hadisə yerində olmayıb, hadisədən sonra gəlib. Ancaq bu adam onu ifadə eləyə bilmir ki, hadisə necə olub, gələndə maşınlar hansı. Çünki sərf eləmir axı, reallığı deyə bilmirlər. Düzüb qoşublar, alınmayıb, əllərində partlayıb bomba, indi qalıblar çıxılmaz vəziyyətdə. Bu boyda insanların, İlqar Mehdiyevin, Elxan Cəfərovun və Salahov Cahidin, bunların anası, bacısı xəbərləri varmı, yoldaşları varsa xəbərləri varmı ki, bunların övladları, ərləri, qardaşları burada hansı yolla pul qazanırlar? Gəlib burada günahsız insanların üzünə durmaqla pul qazanırlar, bunlardan xəbərlər var. Mənim elə qardaşım, atam olsa, mən utancımdan küçəyə çıxmaram, utanmadan bu boyda söz deyildi, bu boyda şeydi, qırmızı-qırmızı hələ utanmadan əda ilə, cəmaatın içində əda ilə yeriklər ki, biz filan polis idarəsində əməliyyatçı işləyir. Tüpürüm elə işə də, elə maaşa da ki, siz gedib orada işləyirsiniz. Bir dənə adamın ləyaqəti olar, adamın mənəviyyatı olar. Sən görmədiyin şeydə, olmadığın yerdə sən necə yalan gəlib, yalan ifadə verirsən? Sən necə yalandan gəlib adamın üzünə durursan? Necə durursan bunu? Bəs bilmirsiniz ki, Belarusiyadan örnək götürün, bunun hamısına cavab verəcəksiniz, vaxt gələcək, bir-bir cavab verəcəksiniz. Heç bir şeydən qaçmaq, heç birinizə də əf olunmayacaq. Nə qədər ki, Tofiq Yaqubluya bu qədər işgəncələr verirsiniz, əziyyətlər verirsiniz, bunun hamısı burnunuzdan gələcək və hamısının əvəzini verəcəksiniz, hamısının.